Daha bir şəhidimizin xatirəsinin əbədiləşdirilməsi üçün büstünün açılışı olub. Söhbət Suqovuşanın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşaraq şəhid olan Nəcməddin Sarkayevdən gedir. Büstün açılış mərasimində əvvəl dövlət himni səsləndirilib, şəhidimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Nəcməddin Sarkayevin döyüş yolundan söz açılıb və bildirilib ki, şəhidlər xalqın yaddaşında daim yaşayacaq. Qeyd edək ki, Nəcməddin Sarkayev ölümündən sonra vətən uğrunda Suqovuşanın azad olunmasına görə medalları ilə təltif olunub.